mərkəz üzbinin daha da inkişaf etdirilməsi region göstərəcək. Buna misal olaraq şəhərdən kəndə agroekoturizm layihəsi göstərməyə yol arqunəticədə bölgələrdə onlarla agroekoturizm obyektinin yaradılmasına dəstək verilib. Kənd təsərrüfatı naziri İnam Kərimovun sözlərinə görə Qax, Şəki, İsmayıllı, Balakən, Lənkəran və digər rayonlarda müasir tələblərə cavab verən agroekoturizm obyektləri fəaliyyət göstərir. Amin təsərrüfatların təmsilçiləri ilə apardığımız təhlillərin analizi göstərir ki, ölkə yalnızda kənd turizminə maraq çox böyükdür. Şəhərlərdən gedən insanlarımız bu təsərrüfatlarda bir gündük olsa da belə kənd həyatını yaşamğa, ekoloji təmiz kənd təsərrüfatı məhsullarının dadına baxmağa böyük maraq göstərirlər. Bu potensialın aqrar sahə ilə əlaqələndirilməsi regionlarımızda turizmin inkişafına əlavə təkan verəcək. Rayon və kəndlərimizin turizm potensialı potensialının üzə çıxması üçün yeni imkanlar yaradacaqdır. Bu həm də fermerlər üçün əsaslı investisiya tələb etmədən onlar üçün yeni gəlir mənbəyi formalaşdırmağa imkan verən sahədir.